Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesinde qeyd edin. Pakistan hükümeti ve halkı hemşe Azerbaycan'ın yanında olup, azad edilmiş arazilerin yeniden kurulması, mecburi köçkünlerin ata-baba yurtlarına qaytarılması zamanı her tarafı desteğini göstermeye hazırdır. Oxu24.com haber verir ki, bunu Pakistan'ın Azerbaycan'daki səfiri Bilal Haye Twitter sayfasında paylaşıb. Səfir əlavə edib ki, Pakistan hükümeti tarafından kardeş Azerbaycan halkı için təyyarə ile gönderilen yardımı yerli hakimiyet organlarına təhvil verib. O, güclü Pakistan-Azerbaycan dostluğuna dikkat çekerek bundan gurur duyduğunu ifade edib. Dekabrın 14-dən etibarən Azərbaycan ərazisində 5 şəhər və 12 rayonda giriş çıxışlara məhdudiyyət qoyulacaq. Bununla da həmin ərazilərdə karantin postları yaradılacaq. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Namidan Priyev deyib ki, sərt karantin rejimi ilə əlaqədar həmin ərazilərdə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Şöbə rəisi bildirib ki, bununla yanaşı dekabrın 14-dən etibarən sərt karantin tətbiq edilən 5 şəhər və 12 rayonun ərazisində də hərəkət məhdudiyyəti tətbiq ediləcək. Həmin ərazidə yaşayan və fəaliyyətinə icazə verilməyən şəxslər yalnız SMS icazə ilə yaşayış yerini müvəqqəti tərk edə bilərlər. Bunun üçün də həmin şəhər və rayonların ərazisində karantin nəzarət postları quraşdırılacaq. Qeyd edək ki, postlar dekabrın 14-də saat 00:00-dan fəaliyyətə başlayacaq. Ermənistanın Vatikanda səfiri olmuş Mikail Minasyan baş nazir Nikol Paşinyanı Qarabağı 5 milyard dollara satmaqda ittiham edib. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, Minasyanın iddialarına görə bu təklif Paşinyana 2018-ci ildə Dubai'de edilib. Mənə ən çox verilən sual budur ki, o vaxt Serj Sarkisyana edilən təklif Paşinyana da edilibmi? Bugün inanla deyə bilərəm ki, bəli, Nikol Paşinyana da oxşar təklif olunub. 2018-ci ilin oktyabrında Dubai'da 5 ulduzlu otellerden birinin foyesinde Paşinyan hükümetinin yüksek vəzifeli təmsilcisinə Azerbaycan hakimiyyeti adından məktub verilib, deyə o bildirib. Minasyan iddia edib ki, məktub Paşinyana 7 rayonun qaytarılması müqabilində Ermənistana 5 milyon dollar veriləcəyi barədə olub. Nazirlər Kabineti hələ ki keçmiş səfirin iddialarını reaksiya verməyib. Siyasi analitiklərin fikrincə, bu iddialar daha çox Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın nüfuzunu qaldırmaq üçün ortaya atıla bilər. Məsələ burasındadır ki, bundan əvvəl Belarus prezidenti Aleksandr Lukaşenko ilə Serj Sarkisyanın səs yazısı yayılmışdı. Orada Lukaşenko Sarkisyana 7 rayonu qaytarmağı təklif edir və bildirir ki, bunun müqabilində Azərbaycan Ermənistana 5 milyard dollar verə bilər. Sarkisyan isə təklifi qəbul etmir. Səs yazısı yayılandan sonra Sarkisyan dərhal buna reaksiya verdi və audio faktın saxta olmadığını bəyan etdi. Siyasi analitiklər hesab edir ki, səs yazısını elə Sarkisyanın özü yaya bilər. Hərçənd bu məsələdə Nikol Paşinyan ittiham edilir. Amma belə bir faktın ictimailəşməsinin baş naziri maraqlarına uyğun olmadığı gün kimi aydındır. Çünki bu fakt Sarkisyan nüfuzunun artmasını şərtləndirir. Görünür, indi Paşinyan əleyhidarları Sarkisyanın baş nazirdən daha vətənpərvar olduğunu nümayiş etdirmək üçün 5 milyard məsələsini onun üzərinə yükürürlər. Nəzərə alsaq ki, Minasyan Serj Sarkisyanın kürəkənidir, o zaman səsləndirdiyi iddiaların doğru olduğuna şübhələr artır. Dağlıq Qarabağda özünü hələ də Dağlıq Qarabağ prezidenti kimi qələmə verən cinayətkar Arayq Aratunyan o dərəcədə azğınlaşıb ki, yeni hökumət formalaşdırır, təyinatlar edir. Bu isə açıq-aşkar Azərbaycanın əsəbləri ilə oynamaq, həmçinin imzalanan üçlü bəyannaməyə açıq-aşkar hörmətsizlikdir. Çünki orada statusla bağlı bir kəlmə də yoxdur. Bəs proses hara qədər davam edəcək? Rəsmi Bakının buna reaksiyası necə olmalıdır? Ermənistan ordusu Qarabağdan tam çıxıbmı? Qarabağ Azadlıq Təşkilatı
Şurasının sədri Akif Nağı hesab edir ki, bu Azərbaycanın diqqətli saxlamalı olduğu əsas məsələdir. Ermənilərin uyumazlıqlarına sərt şəkildə son qoyulmalıdır. Dağlıq Qarabağın Azərbaycanı icmasa təcili Xankəndinə qayıtmalıdır. Xankəndi, Xocalı, Ağdərə və digər yerlərə azərbaycanlıların qayıdışı təmin edilməlidir. 10 noyabrda imzalanmış sənəddə bu nəzərdə tutulur. Sənədin bu bəndini yerinə yetirilməsində Azərbaycan israrlı olmalıdır. Özü də vaxt itirmədən. Oradakı ermənilər ancaq icma şəklində təmsil oluna bilərlər. Aray Karutunyan barəsində cinayət işi açılıb. Ona uyğun o axtarışa verilməlidir. Rusiya tərəfindən tələb olunmalıdır ki, onun Azərbaycanın hüquq mühafizə orqanlarına verilməsi təmin edilsin. Eyni zamanda Rusiya tərəfindən tələb olunmalıdır ki, Arayıqla təmaslardan imtina edilsin. Əks halda Azərbaycan hərbi əməliyyatları bərpa etməlidir. Rusiya öz öhdəliklərini yerinə yetirməlidir. Elə olmasa, Azərbaycan da kommunikasiyaların açılması və s. öhdəliklərdən imtina etməlidir. Azərbaycan həmçinin 10 noyabr sənədinin şərtlərini tam yerinə yetirilənə qədər həmsədrlərlə görüşə razılıq verməməlidir. Ermənilər həmsədrlərlə birlikdə yenidən məsələni köhnə məcraya qaytarmaq istəyirlər. Yəni Dağlıq Qarabağın statusu məsələsini gündəmə gətirmək istəyirlər. Buna yol vermək olmaz. Dağlıq Qarabağda yaşayan ermənilərin yalnız Azərbaycan vətəndaşı statusuna söhbət gedə bilər. Bunun üçün də təcili olaraq Dağlıq Qarabağda Azərbaycan hakimiyyəti atributları bərpa olunmalıdır. Xankəndi və digər əraziləri Azərbaycanın komendantları təyin olunmalıdır. Rusiya sülhməramları yalnız bu komendantlarla təmasda olmalıdırlar. Azərbaycan bu məsələyə yumuşaq hərəkət etsə, əldə etdiyimiz nəticələrin heç birinin mənası olmayacaq. Ermənilər bizdən Dağlıq Qarabağı qoparıb almaq istəyirlər. İndi həmin planı reallaşdırmağa cəhd edirlər. Qətiyyən imkan vermək olmaz. Politoloq Məhəmməd Əsədullahzadə isə bildirdi ki, Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında Qarabağda müharibənin dayandırılması barədə bəyannaməyə əməl edilməsi mütləqdir və burada qeyd edilən müddəalar qeyd şərtsiz yerinə yetirilməlidir. Azərbaycan bəyannamədən irəli gələn öhdəlikləri yerinə yetirər. Rusiya və Ermənistan isə Dağlıq Qarabağda qondarma rejiminin hələ davam etməsində maraqlı görünür. Bundan əlavə erməni silahlı birləşmələri hələ də Xankəndi, Xocavənd və Ağdərədə qalmaqdadır. Hətta Xocavənddə postlar qurulub, qondarma rejimin bayrağı asılıb. İlk növbədə bu məsələlərlə bağlı Rusiya üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Orada Rusiya sülhməramlı qüvvələri var və Arutunyan məhz onlara arxain olub sabotajlara əl atır. Hesab edirəm ki, üçtərəfli bəyannamə məhz Rusiya tərəfindən bəzən pozulur. Çünki silahlı erməni birləşmələrini oradan Rusiya çıxarmalıdır. Əgər onlar qalacaqsa, təhlükəsizlik təhdid edəcək və yeni bir problem ortaya çıxacaq. Azərbaycanlıların Xankəndi, Xocavənd, Xocalıya qayıtmaq məsələləri var. Erməni silahlı birləşmələri orada qalacaqsa, bu geri qayıtma yeni risklərə səbəb ola bilər. Ona görə də ilk növbədə Azərbaycan Rusiyadan bu məsələlərin həll edilməsini tələb etməlidir. Ermənistanın rəsmi şəxslərinin Xankəndiyə girişinə icazə verilməməli və Arutunyanın orada qondarma rejiminin davam etdirilməsinin qarşısını almalıdır. Belə olmayacağı təqdirdə Rusiyanın burada fəaliyyəti sülhməramlı kimi deyil, burada erməniləri müdafiə etmək və onlara qondarma rejiminin davam etdirilməsinə şərait yaratmaq kimi qiymətləndirilir. Aray Karutunyan yana icazə verilməməlidir ki, prosesi qızışdıran əməllərə yol versin. Əgər buna yol verirsə, buna şərait yaradan Rusiya sülhməramları qüvvələridir. Rusiyanın burada işi sülhü təmin etmək və buranın inteqrasiyasını Azərbaycanın yurdikasiyasına daxil etməkdir. Biz onlara gəlib orada ermənilərin separatçılıq meyillərinin inkişaf etdirilməsi üçün icazə verməmişik. Arutunyan hər gün Artsax Respublikası deyib durur. Bu onu göstərir ki, onlar öz məqsədlərindən geri çəkilməyib. Politoloq hesab edir ki, Azərbaycan və Türkiyə Rusiyadan bu məsələni qəti tələb etməli və Azərbaycan ərazisindəki silahlı erməni birləşmələrinin ərazilərini dərhal tərk etmək məsələsi qoyulmalıdır. Tələb etməsə gələcəkdə yeni ssenarilərin ortaya çıxması mümkündür. Erməni silahlı birləşmələri Azərbaycan ərazisində nə gəzir? Bu məsələ düşünürəm ki, həll ediləcək. Çünki orada silahlı birləşmələr olacaqsa, bizim suverenliyimiz Xankəndidə olmayacaq. Fakt odur ki, hazırda bu hərbi birləşmə oradadır. Onları orada Rusiya saxlayıb. Artıq Ermənistanın Qarabağda hər hansı bir siyasi iradəsi və gücü yoxdur. Türkiyə Rusiya ilə danışmalı və bu məsələ gələn il həll edilməlidir. Xankəndində baş verənlər Rusiyanın regionunda maraqlara ziddir və bu ölkəyə etimadı zəiflədir. Mən əminəm ki, Prezident İlham Əliyev qətiyyətli addımlar atıb Xankəndindəki qondarma qurumu və silahlı erməni hərbi birləşmələrini ləğv etdirəcək.